Sentyabrın 20-sində Sumqayıt Şəhidlər Xiyabanında Daxili İşlər Nazirliyinin iki əməkdaşı, polis serjantı Asim Cəmalzadə və polis serjantı Ramil Şirinov dəfn edilib. Rəsmi açıqlamaya görə Ramil Şirinov və Asim Cəmalzadə Daxili İşlər Nazirliyinin digər iki əməkdaşı ilə birlikdə ötən gün sentyabrın 19-unda mina partlaması nəticəsində həlak olub. Daxili İşlər Nazirliyinin məlumatına görə hadisə Əhmədbəyli Füzuli Şuşa yolunun Xocavənd rayonunda baş verib. Avtomobilin minaya düşməsi nəticəsində Daxili İşlər Nazirliyinin 4 əməkdaşı həlak olub. Onların 29 yaşlı polis serjantı Cəmalzadə Asim Kniyazoğlu, 36 yaşlı polis serjantı Şirinov Ramil Arifoğlu, 32 yaşlı polis serjantı Mahmudov Seymur Əzəvəroğlu və 25 yaşlı polis serjantı Zamanov Xəzər Azəroğlu olması müəyyən olunub. Bu hadisədən bir neçə saat sonra Müdafiə Nazirliyi Qarabağda hərbi əməliyyata başladığını elan edib və bunu antiterror əməliyyatı adlandırıb. Bir gündən çoxdur ki, davam edən hərbi əməliyyatlar zamanı həm Azərbaycan, həm də Ermənistan tərəfdən hərbi qulluqçular və mülki şəxslər arasında ölən və yaralananlar var. Sentyabrın 20-sində tərəflər əməliyyatın dayandırılması ilə bağlı razılığa gəliblər. Həlak olan Ramil Şirinov İmişli rayonunun Bəhrəmtəpə qəsəbəsində anadan olub. Onun iki övladı var idi. Asim Cəmalzadə isə Xaçmaz rayonunda anadan olub. 8 il çevik polis alayında xidmət edib, nişanlı idi. Hamız ziyalar rəhmət eləsin. Allah cəmiyyət şəhidlərimizə rəhmət eləsin.